Novruzu çalışıram ki, bütün ailem bayram sovqatlarından datsın. Amma yoldaşım işgüzar insan olduğuna görə tez-tez əzəmiyyətlərdə olur. Hətta Novruzda belə. Salam! Bax, dediklərimizi almasan, sənə şəkər bura saxlamayacaq. Şəkər bura, bayraminiz mübarək. Sən qoymuşsan. Surprise! Sevdiklərinizə əsil şəkər bura paxlava bayramını 100% Yeni Zelandiya kərəyağı ilə yaşadın. Westcold yalnız Yeni Zelandiyada istehsal olunur və qablaşdırılır.